Əziz dostlar, yeni ilinizi möhtəşəm bir tərzdə keçirmək istəyirsiniz? O zaman Quba Cənnət Bağı sizin yolunuzu gözləyir. İnanın ki, ən yadda qalan yeni il məhz bu olacaq. Əsrarəngiz təbiət qoynunda yerləşən bu gözəl məkanda sizlər üçün Azərbaycan şov biznesinin ulduzları Mir Yusif, Natavan Həbibi, Vaqif Şxəliyev çıxış edəcək. Proqramımız bununla da bitmir. Rəqqasə Sevinç, Gülya, Əli Faiq Mirzə, Məqsəd Məftun və bir çoxlarının çıxışı sizlərə unudulmaz anlar bəxş edəcək. Şaxta Baba Qarqız, Klonlar, Pantomima, müxtəlif oyunlar və aksionlar, DJ Party və Atəşfəşanlıq proqramımıza daxildir. Ətraflı məlumat üçün ekranda gördüyünüz nömrələr vasitəsilə əlaqə saxlaya bilərsiniz. Cənnət Bağı Quba, yeni iliniz mübarək!